işimlə məşğul olsam daha yaxşı olacaq deyəsən. Salam maqlar! Bugün sizlər üçün Azərbaycan muğamının əvəz olunmaz üçlüyündən biri olan kəmança haqqında veriliş hazırlanmışıq. Kəmança qədim türk alətidir. Onun fars dilində mənası yay, gövs anlamını versə də, fars musiqisinə türk musiqisinin təsirindən sonra keçib. Türk dilində gişək anlamını verir. Gişək görəsən nədir, düzü bunu mən bilmirəm. Hazır olun! Kəmançı haqqında bugün əla söhbətlərimiz olacaq, amma hər şeydən öncə şanlı tariximizi öz qanları ilə yazan İgid oğul və qızlarımız haqqında hər gün təqdim etdiyimiz milli qəhrəmanlarımız rubrikasını izləməliyik. Baxaq. İnsanın mənəviyyatını zənginləşdirən amillərdən biri də vətən sevgisidir. Vətəni sevmək yalnız torpağı sevməklə bitmir. Vətəni sevmək onun havasını, suyunu, millətini, mədəniyyətini, dinini, dilini, atributlarını və nəhayət ona aid nə varsa sevmək, sayğı göstərməkdir. Vətən sevgisi mücərrəd, sonsuz, əbədi, əzəli bir duyğudur. Onun uğrunda canını verənlər də qəlbi məhz bu sevgi ilə döyünənlərdir. Əsədov Malik Hamiloğlu 27 iyul 1962-ci il Yevlax rayonunda Havarlı kəndində dünyaya gəlib. Orta təhsilini bitirdikdən sonra Sovet ordusunda hərbi xidmət keçib. Vətənə döndükdən sonra Qarabağda baş verən hadisələrə biganə qala bilmir. Xocalı, Əsgəran, Ağdam, Şuşada gedən döyüşlərdə fəal iştirak edir. Çox keçmir ki, onun bölük komandiri təyin edirlər. 1992-ci il yanvar ayının 12-sində 20 nəfər döyüşçü Mingəçevirdən Şuşaya getməli idi. Malik də onların sırasında idi. Onlar Şuşada və ətraf kəndlərdə postlarda dayanırdılar. Yanvarın 18-i ermənilər kəndə hər tərəfdən hücuma keçirlər. 100 nəfər düşmən əskərinə qarşı 6 nəfər döyüşçümüz mübarizə aparırdı. Göstərdiyi rəşadətə rəğmən Malik Əsədov düşmən gülləsindən yayına bilmədi. Azərbaycan Respublikası Prezidentinin 8 oktyabr 1992-ci il tarixli 264 saylı fərmanı ilə Əsədov Malik Hamiloğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Havarlı kənd orta məktəbi şəhidin adını daşıyır. Mingəçevir şəhərində büstü qoyulub. İndi gənc kəmança ifaçısı dostumuz var, onu təqdim etməliyəm. Elə isə qarşılayaq Milli Konservatoriyanın baş müəllimi Mehri Əsədullayeva. Buyurun, Mehri xanım. Mehri xanım, studiyamıza xoş gəlmişsiniz. Necəsiz? Xoş gördük. Siz necəsiz? Biz əlayıq, təşəkkür edirik. Həmişə siz də əla olasınız. Nəsən nəsə itirmişdiniz? Hə, üzlüyümü itirmişdim. Bəli. Tapdınız? Sizdə gördüm. Gördüm ki, götürmüşsün. Bəli, götürmüşdük ki, sırf salamlaşmamız maraqlı keçsin deyə. Təşəkkür edirik bizə həvalə etdiyiniz üçün kəmança və üzlüyünüzü. İndi isə keçək sizi daha yaxından tanımağa. Gəlin öncə bizə özünüzü tanıdın, həm də bizi izləyən gənclərə. Hətta məlumatım olduğu qədər ilə siz məşhur kəmançı ailəsində böyümüsünüz, kəmançaçı ailəsində. Gəlin bu haqda danışaq. Dediyiniz kimi, musiqiçi ailəsində doğulmuşam. Hər iki valideynlərim, yəni kəmança ifaçılarıdır. Şəfiqə xanım, Arif müəllim. Onlar özləri də bilmədən mən sevdiriblər kəmançanı. Mən hər şeydən öncə sizin valideynlərinizi salamlamaq istəyirəm və təşəkkür etmək istəyirəm ki, vaxtı ilə sizin istedadınızı kəşf etdilər. İndi siz bizim studiyamızda istedadlı bir gənc kimi çıxış edirsiniz. Az sonra bizə valideyn edəcəksiniz öz ifalarınızla. Bizim ölkədən başqa daha hansı ölkələrdə kəmançı alətindən istifadə olunur? Bizim ölkədən başqa ümumiyyətlə şərq ölkələrində kəmança adını daşımayan, amma kəmança ya bənzər, çox bənzər alətlər var. Yəni, məsələn, Özbəkistanda mən gicak görmüşəm. Özbəkistanda daha bir alət də var, sato. O həm mizrabla çalınır, həm də kəmanla çalınır. Ərəblərdə də var, məsələn, Misirdə festivalində olmuşam, orada da var, Çində də var, bildiyiniz kimi, ki, belə çanağı balaca bir alətdir, kisimdir, nəsə belə. Türkiyənin özündə var.
Türkiye'de bir neçə cüralı kemança var. Qabaq kemani deyirlər, buna bənziyir. Bizim kemançamıza bənziyir. Səsi də, görüntüsü də. Çox gözəldirlər. Yəni, hər hənin öz gözəlliyi var. İştirak etdiyiniz festivallarda, konsertlarda hər halda reaksiyaları tamaşaçıların gözünüzdən qaçmaz. Məsələn, ilk kemança səsi eşidənlər necə reaksiya veriblər? Reaksiya belə verirlər. Məsələn, onları çaşdırır birinci növbədə ki, bu skripkaya bənzər bir səsdir. Çaşdırır ki, Allah, bu skripkadır, nədir? Bu şərqin skripkasıdır kemança. Necə ki, qərbin kemançasıdır skripka. Şərqin də skripkası kemançadır. Yəni, onlar ayırt eləmək istəyirlər ki, bu skripkadan fərqləndirən nədir bu aləti? Nədir? Yəni, təbii ki, onu əldə saxlamaq fərqi var. Postanovka dedikdə belə. Amma səsində fərq hər halda var. Məsələn, mən skrip üçün əsərlər, skripka əsərləri çalmışam. Məsələn, onun kökünü dəyişmişəm, skripkaya uyğun eləmişəm və dünya bəstəkarlarının əsərlərini. Mendelssohn, Lalo, nə bilim, Liszt. Ümumiyyətlə, kemançanın tarixi qədim dövrlərə dayanır. Bu haqda məlumatınız var. Hansı dövrə təsadüf edir? Kemançanın əcdadı əslində rubab alətidir. Hansı ki, rubab aləti deyildiyi zaman mizrablı alətlər axıla gəlir. Amma bu yanlış dövrümüzdə, müasir dövrümüzdə bu yanlış anlaşılıb, yanlış çatdırılıb bizə ki, rubab aləti ancaq mizrablı alətlər yəni aiddir rubab deyincə. Amma kamanda alətlərdə, rubab alətdə bir neçə növdə təbii ki, aiddirlər. Məsələn, bunu Dərviş Əli və Xaqani söylədiklərinə görə bu mizrablı alətlər, amma böyük türk alimi Fərabi, elmi, daha doğrusu musiqiçi və alim Fərabi bəhs edib ki, mizrablı alətlərdə, kemanlı alətlərdə rübab alətidir. Yəni, hamısı rübab alətinə aiddir. Rübabın da əcdadı qopuzdur. Qopuz da Dədə Qorqud zamanına gedir, çıxır. Üzeyir Beyin çox sevdiyi alətdir kemança. O yazılarında bildirib ki, kemança tək müşayiət işinə baxmır, yəni tək müşahiyyətçi rolunu oynamır, həm də solo ifa etmək olur kemançada. Çox gözəl kemançada solo alınır. Bunu hələ Üzeyir bəy o dövrdə deyib ki, hələ bizdə Azərbaycan musiqiçiləri solist olaraq fəaliyyət göstərməyiblər. Sonra anamın, atamın bizdən əvvəl, onlardan əvvəl, əvvəlki nəslin, Allah rəhmət eləsin, Ədalət müəllimin vəziri olun. Hal-hazırda Fəxrəddin Dadaşov, Şəfiqə xanım, Arif müəllim. Yəni, onlardan da əvvəl trioda, üçlükdə biz görmüşük ki, xanəndə müşahiyyəti edib kemança. Bir çox böyük sənətkarlar var. Elman Bədəlov, Fərhad Dadaşov, Qılman Salahov. Yəni, bu insanların xidmətlərini, mənim öz müəllimim, mərhum Abdullah Abdullayev. Yəni, bunlar üçlükdə əvəzsiz, siz bayaq söylədiyiniz kimi, əvəzsiz rol oynayıblar. Yəni, kemança əvəzsiz rol oynayıb. İnsanlar xidmət göstəriblər. Mehri xanım, deyirlər ki, kemança havası daha çox gəmli musiqiyə yaxındır. Ya da elə gəmli musiqidir. Razısınız bu fikirlə? Kemançada gəmli musiqi gözəl alınır, həqiqətən. Kemançada gəmli musiqi kədərli, çox özəl alınır, xüsusi alınır. Amma mən deməzdim ki, sırf ancaq gəmli musiqi etmək üçündür kemança. Xeyr. Məsələn, ney aləti gəmli musiqilər üçün çox münasibdir, amma orada texniki, yəni orada çox gözəl. O, şərqin fleytasıdır da, bilirsiniz mən. Necə ki, fleytada texniki əsərlər ifadəmək olur, o cürə də həmçinin də lirik, neydə o cürə, kemança da həmçinin. Yəni, lirikada gözəl alınır, kədərli də, şən də, asılı da ifaçıdan. İfaçıdan asılı, düşünürsün. Alət münasibdir, alət də mümkündür. İfaçı nə qədər alındırır? Artıq bu onun özündən asılıdır. Təbii ki də belə bir sualdan sonra sizi şən bir mahnısı studiyamızdan heç vaxt buraxmazdıq. Amma ondan öncə sizinlə sağollaşmalıyam və gənclərimizə demək istəyirəm ki, bizdən ayrılmayın. Mehri xanım, nə ifadə edəcəksiniz bizim üçün? Mən sizə bir şələqoy deyirik, amma şalaxo kimi də bilirik, amma bizim söz deyə şələqoy. Şələqoy. Əla olar. Təşəkkür edirik sizə gəldiyiniz üçün. Çox sağ olun. Hazırda sizin sayənizdə feyziyyəb olacaq.
Bugün dünyada eləcə də Azərbaycanda sahibkarlıq fəaliyyəti günü-gündən inkişaf edir. Amma gənc sahibkarların yol verdikləri səhvlər də az deyil. Buna səbəb isə təcrübəsizlikdir. Elə bu istiqamətdə gənclərə kömək olmaq məqsədi ilə Bakı ətrafı qəsəbələrdə yaşayan gənclərin sahibkarlıq fəaliyyətinə dəstək layihəsi keçirilir. Azərbaycan Respublikasının Prezidenti yanında Gənclər Fondunun maliyyə dəstəyi ilə gerçəkləşən layihənin təşkilatçısı Gənc Mühasibləri İctimai Birliyidir. Layihə Bakı ətrafı qəsəbələrdə yaşayan gənc sahibkarların inkişafı üçün dəstək layihəsidir. Bu layihə çərçivəsində biz Bakı ətrafı qəsəbələrdə olan gənclər üçün maarifləndirici təlimlər keçirik. Bu təlimlər 3 sahədə gedir, mühasibatlıq, marketinq və vergi ilə bağlı. Layihə Azərbaycan Gəncliyi 2011-2015-ci illərdə dövlət proqramının 6.4-cü bəndinə uyğun olaraq həyata keçirilir. Növbəti mərhələdə isə müraciətlər əsasında seçilən gənc sahibkarların iştirak etdiyi təlimlərdən birinin şahidi olduq. Təlimlər həftədə 5 dəfə olmaqla 4 qrupa keçirilir. Biz də MAG olaraq bütün iştirakçılara uğurlar arzu edirik. Əgər bir musiqi alətinin necə hazırlandığını və hansı əziyyətlə başa gəldiyini görməsək, ondan gələn səs bizə adi bir səs kimi görünərdi. Mütləq o səsə ustanın və musiqiçinin əziyyəti hopmalıdır. Söhbət etdik, sıra isə ustanındır. Hazırda biz Azərbaycan Milli Konservatoriyasının Elmi Tədqiqat Laboratoriyasındayıq. Kamançanın tam olaraq başa gəlməsi neçə müddət çəkir? Kamançanın çana səsi yolunur, o qalıq qurumalıdır. Məsələn, qalıq il yarım qalıq, 2 il qalıq, nə qədər çox qalsa, bir qədər yaxşıdır. Tam qurulduqdan sonra kamançanı yığmağa başlayırıq. Gördüyünüz kimi belə bu qaydada içərisə çıxmalıdır bunun. Təmiz çıxmalı. Bax bu kamançanı görürsən? Bax bu forma içərisə çıxmalıdır bu kamançanı. Uzun vaxt aparır belə. Bu vaxt aparır, bəli. Bu tələsmək lazımdır bu qaydada. Çünki sına bilər əlimizə. Bir bax da tələssə əlimizə sındıra bilərik. Bu qaydada sınmalı həm yüngül olsun, həm səslənməsi yaxşı olsun. Vaxtımız məhdud olduğundan növbəti prosesə elə məhz bu hazırı mən göstərəm ki, bu qaydada çıxmalıdır içərisə. Bu doludur içərisi bunun. Buyurun başlayaq desən. Bunun rənglənməsini şimdi görürük biz. Rəng nədən əldə olunur? Aydı rəngdir, yoxsa nəsə xüsusi tərkibi var? Qabaqlar təbii rənglərdən istifadə olunur. Məsələn, soğan qabığıdır, nə bilim, bəzi ağaçların köklərindən istifadə olunubdur. Bəs indi? İndi beys deyirdə, mebelli rənglər deyirdə, belə onlardan istifadə edirik. Biz bunu rənglədik, bu qalıq qurumalıdır və sonra bu laxlanmalıdır. Laxlanandan sonra üzənməlidir bu alət. İndi bizdə hazırı var, məsələn, bu laxlanıq deyəbiz. Biz bunu indi dəri səkməliyik. Dəri də balıq dərisindən olur. Yeah.
Həm yaşlı belədən, qurduq vaxtı səslənməsi məkəm olur. Vaxtımız məhdud olduğu üçün gənclər, biz yenə hazır olandan istifadə edəcəyik. Bunun qurulması uzun vaxt alır. Təbii ki, buyurun, ustaq. Bu demək üçün quruyub hazırdır. Görürsünüz? Bəli, bəli. Gənclər, kəmançı aşıqlandı. Hazırda simləmə prosesinə keçirik. Usta, ümumiyyətlə, bu simlər kəmançanın səslənməsində ən böyük rolu oynayan detallardır. Nədir onun materialı və ölçülərinə görə necə dəyişir? Hələ, ölçüləri var bunların. Məsələn, 0-30 deyirik. Bunun metal sinlərdir, polat sinlərdir. Məsələn, polatlıq olmalı ki, səslənməsi yaxşı olsun. Bunun sinlərini mən bağlayıram. Burada məsələn, dəli yaşmışıq, gördüyünüz kimi. Bu keçir bu dəliyə, bu qaydada, möhkəm. Sim çəkib, bunu bu qaydada saxlayıq. Bu dizin üstündə oturmaq. Bu diz üstüdür, bəli. Bu arxa simgir deyirik, simlər ilişir buna. Kəmançı işini yekunlaşdırdıq usta, tamamdır bu. Simlər hazırdır. İnfo üçün yararlı vəziyyətdir. İnfo üçün yararlı, bəli. Əvvəldə bizə demişdiniz ki, siz hədəfli kəmançı da göstərəcəm. O necə olur? Onu bizə göstərə bilərsiniz. Mən göstərə bilərəm kəmançı sizə. Burada mən milli ornamentlə işləmişəm. 8% gür şəhərdir. 8 hissədən uluzumuzu işləmişəm. Aradan baxsan, 8 gürşə görürük. Sən çanağa baxan 8 dənədir. 1, 2, 3, 8 dənədir. Aşığa baxanda 8 dənədir. Oradan baxanda da 8 dənədir. Vaxtınızı ayırdınız bizə, gənclərimizə, izləyənlərə. Ümumiyyətlə, kəmançı necə hazırlanır? Əsas detalları bizə nümayiş etdirdiniz. Bunun üçün sizə dəyərli minnətdarlığımızı bildiririk. Çox sağ olun. Son sözünüz varsa buyurun, gənclər sizi gözləyir. Mən istəyirəm gənclər də bu sənəti öyrənsinlər. Həm ifa eləməyi, həm də düzəltməyi. Ən əsas bir şey də sizə xatırladım ki, düşünməyin, gəlirsiniz peşədə, heç də elə deyil. Ağac parçasına kəmança fonunda həyat verirsə, musiqiçi, yəni kəmançacı o həyata musiqi və səs bəxşədir. Milli musiqi alətlərimizi mütləq sevməli, qorumalı və onları bütün dünyaya layiqli səviyyədə çatdırmalıyıq, sübut etməliyik. Görüşənədək, sağ olun, hələlik!